Hörmətli dostlar, şairə Simuzə Gülərüzün bir şəhidin dilindən yazmış olduğu "Ana məni isti yerdə dəfn elə" şeirini sizin diqqətinizə çatdırmaq istəyirəm. Ana məni isti yerdə dəfn elə, üşümüşəm, orada donum açılsın. Ana məni yumşaq yerdə dəfn elə, daş üstəyəm, orada yerim xoş olsun. Ana məni günəş kimi dəfn elə, işığında aləmə nur yayılsın. Ana məni gecə yarı dəfn elə, ay işığı məzarıma saçılsın. Ana məni dəfn edəndə ağlama, qara geyib qara yaylı bağlama. Göz yaşınla ürəkləri dağlama, dəyanətin elə örnək sayılsın. Ana mənə matəm tutma, yas tutma, naqisləri məclislərdə baş tutma. Son arzumu əziz anam unutma, xoş xatirəm ürəklərdə anılsın. Xoş xatirəm ürəklərdə anılsın. Səsləndirdi Yaqub Mustafayev.